Vətən sənin hər daşına, hər dağına salam olsun. Qız gölünə, Ər çayına, sorağına salam olsun. Səcdəsinə diz qoyduğum, hər daşına üz qoyduğum, gözüm kimi göz qoyduğum torpağına salam olsun. Bir aləmsən aşıb daşan, şeir yazan, nəğmə qoşan, oba gəzən, el dolaşan, sorağına salam olsun. Göyü, kökü, soy ünvanım, qırmızısı azad canım, yaşılı dinim, imanım, bayrağına salam olsun, bayrağına salam olsun. Uyub yat sözünə, yaman sözünə, məni qəm oduna salan necəsən? Tərlan eşqimi qüdaza verib, solanda qeydimə qalan necəsən? Sevgidən de. Gözlədə gözlədə qocatdın məni. Mən ki yuxudaydım, ayıtdın məni. Nə tutdun əlində, nə atdın məni. Özgə əllərə mi tapşırdın məni? Ətrimi gül aldı, çiçək apardı. Üzümün rəngini bir rəng apardı. Çağırdım, səsimi külə yapardı. Əsən yellərə mi tapşırdın məni? Bugünü gözlədim, sabaha qaldı. Sevincin axırı bir aha qaldı. Yeganə ümidim Allaha qaldı. Gələn illərə mi tapşırdın məni? Dağlara çən düşdü, xəbər tutmadın. Saçıma dən düşdü, xəbər tutmadın. Ayrıldıq, ayrıldıq gen düşdü, xəbər tutmadın. Özgə dillərə mi tapşırdın məni? Könlümü alanda könlüm deyərdin, məni iyniyərdin, gülüm deyərdin. Adımı deməzdin, Leylim deyərdin, Məcnun, çöllərə mi tapşırdın məni? Məcnun, çöllərə mi tapşırdın məni?